Salam değerli izleyiciler, her vaxtınız xeyir olsun. Mən Yaşar Məlimərzadə. Bugün sizinlə ədədin sadə qruplarının tapılması, müxtəlif sadə qruplarının sayı, sadə bölənlərin sayı, natural bölənlərin sayı, bu sayıların tapılmasına aid video izlət paylaşacağım. Tələbələrin, müdavimlərin ən çox müraciət elədiyi mövzudur, ən çox soruşulan mövzudur. Bir sualın üzərindən onun hamısının açıqlamasını verəcəm. İzahı tam dinləyib bitirəndən sonra özünüzdən ədədləri verin və həmin ədədləri mənlədiyim qaydına sadə qruplarının sayı, müxtəlif sadə qruplarının sayı, sadə bölənlərin sayı və natural bölənlərin sayını tapmağa cəhd edin. Bir dəfə, iki dənə, üç dənə misalın üzərində işləyin onun, artıq bu ömrünüz yaddaşından çıxmayacaq. Baxın, tutaq ki, bizə bir ədəd verir. Bizə ədəd verir 5040 tutaq ki, böyük bir ədəd verir. Bu ədədi sadə qruplarının sayını soruşur. Tutaq ki, və yaxud da müxtəlif sadə qruplarının sayını, sadə bölənlərin sayını, natural bölənlərin sayını soruşur. Əvvəlcə biz bu 5040 ədədini, birinci işimiz nədir? Bunu sadə qruplarına ayırmaq. Ən kiçik hansı ədədə bölünür? Deyərsiniz, mənim ən kiçik 1-ə bölünür. Mən 5040-ı 1-ə bölsəm, yenə 5040 eləyər. 1-ə bölsəm, yenə 5040 eləyər. Bu sonsuzluğa ki, bu proses təkrarlanır. 1-ə bölsəm, yenə 5040, 1-ə bölsəm, düzdürmü? Bu proses sonsuzluğa göre təkrarlanır. Ona göre 1-ə yox, ən kiçik olaraq birinci 2-yə bölünməni yoxlayırıq. Yaxşı. Əvvəlcə 2-yə bölünməni yoxlayacağıq. 2-dən sonra 3-ə bölünməni. 3-dən sonra 4-ə bölünməni yoxlamayacağıq. Çünki bu ədəd 4-ə bölünsə, onda 2-nin özünə də bölünür. Düzdürmü? Başlanğıc olaraq 2-yə, 3-ə, 5-ə, 7-yə, sonra 11-ə. Bu qaydadan yoxlayacaq bölünməni də. Nəsə, fikriniz hələ ki, tam bura cəmləyin, hələ ona baxmayın. Deməli, 5040 əvvəlcə 2 yox, 2-yə bölünür, bəli. 2-dən başlayırıq. 5040 2-yə bölünür, bəli. Nəsə bəxşür? 2520. 5040 2-yə bölünür, anca alı yazdım bura. Yenə 2520 görəm cüz ədəddir. Bu da 2-yə bölünür, düzdürmü? Yəni, 2-yə bölünürsə də, prosesi 2-yə kimi bölünməni davam edir. Deməli, böldü 2-yə oldu 1260. 1260 cüz ədəddir. Yenə 2-yə bölünür. Olur 630. 630 cüz ədəddir. Yenə 2-yə bölünür. 315. 315 artıq tək ədəddir. 2-yə bölünür. 2-dən canı tutardı. 3-ü yoxdur. 3-ə bölünür. Bəli. 3, hardan bir də 3-ə bölünür? 315-in rəqəmini 3-ə bölünmə qaydası var. Rəqəmlər, ədədin rəqəmlərinin cəmi 3-ə bölünürsə, onda bu ədədin özü də 3-ə bölünür. 315-in rəqəmləri 3, 1, 5-dir. 3, 1, 5, 9, 9. 9 3-ə bölünür. Bəli. Deməli, bu ədədin özü 3-ə bölünür. 315-i 3-ə bölsək 105. 105 özü də 3-ə bölünür. Düşün 35. 35 3-ə bölünür. 36 bölünür, 35 bölünür. 3-dən keçdim 5-ə. 5-ə bölünür 35, bəli. 35-i 5-ə bölsəm 7 dəfə. Düşdü bura. 7 5-ə bölünür, yox. 5-dən canını qurtardım. 7 neçəyə bölünür? Ən balaca 7-yə bölünür. 7-ni 7-yə bölünür 1. Sonuncu bura 1 düşsə prosesi saxlayır. İndi baxın. Bildikdə əvvəl 2-yə, sonra 3-ə, sonra 5-ə, sonra 7-yə yoxadıq. Da 11-ə bölünmür. Ona belə 11 bizə lazım deyilmiş. İndi fikir verin. Birinci işimiz buydu. Bizə deyir ki, bunun sadə qruplarının sayını tap. Sadə qruplarının sayı. Baxın, bunun hər biri 1, 2, 3, 4, 5, 6, 7, 8. Hər biri bunun sadə qrupudur. Bu ədədin sadə qruplarının sayı 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 dənədir. Sadə qruplarının sayını tapdıq 8. Müxtəlif sadə qruplarının sayı. Dostlar, burada müxtəlif sadə qruplar, müxtəlif sözlə görə. Baxıram, 2-lərdir. 3-lərdir. Düzdürmü? 2-lərdir. Bax, bu 3-lərdir. Bu 5-dir. Bir də 7-dir. Müxtəlif sadə qruplar. 2-dir, 3-dür, 5-dir, 7-dir. Ay müəllim, burada 4 dənə 2 var. Olsun. 2-lər heç biri bir-birindən müxtəlif deyir ki, xeyr, o 4 dənə 2-ni 1 sayır. Müxtəlif sadə qrup deyəndə, müxtəlifdə baxın, müxtəlifləri götürürük. 4 dənə 2 var, bunun 1 dənə 2 götürürəm. Burada müxtəlif rəqəmlərdə görürük. 2 görürük, 3 görürük, 5 görürük, 7 görürük, 4 dənə. Müxtəlif sadə qrupların sayı oldu 4. Sadə bölənlərin sayına, müxtəlif sadə qrupların sayı həmişə eyni olur. Bunlar eyni şey, sadəcə adları fərqlidir. Onda sadə bölənlərin sayı da 4. Yaxşı, sadə bölənlər hansıdır bunun? 2, 3, 5, 7, 4 dənə. Deməli, bir də təkrarlayaq. Sadə qrupların sayını deyəndə, müxtəlif demir. Sadə qrupların sayını deyəndə bunun hamısını götürürük. 8 dənə. Sadə qrupların sayını qabarın, bir də müxtəlif sözünü artırsa, müxtəlif sadə qrupların sayı. Burada müxtəlif rəqəmlər, mən 2 görürəm, 3 görürəm, 5 görürəm, 7 görürəm, 4 dənədir. Yazdım 4. Sadə bölənlərinin sayı, sadə qrupla, sadə bölənlərini qarışdırmayın. Sadə bölənlərinin sayı, elə müxtəlif sadə qrupların sayı deməkdir, adı fərqlidir. Yenə 4 dənə, 2, 3, 5, 7. Bəs natural bölənlərinin sayı, bəzən natural deyil yədə bilər, deyil bölənlərinin sayı, avtomatik alınca natural bölənlərinin sayı gəlir. Natural bölənlərinin sayı deyəndə, baxın dostlar, burada
Neçə dənə iki var? 4 dənə. Neçə dənə 3 var? 2 dənə. Sayıları götürürüm, düzdür mü? Neçə dənə 5 var? 1 dənə. Neçə dənə 7 var? Bu da 1 dənə. Deməli, müxtəlif sayıların sayına baxdım. 4 dənə 2 var imiş. 2 dənə 3 var imiş. Xətti səhv çəkdim. 2 dənə 3 var imiş. 1 dənə 5 var, 1 dənə də 7 var. Düzdür, sayıları yazdım. İndi baxın, nə edirik? Hərəsinin üstə 1 gəlir, qur, baxın, 4 dənə görək, düzdür mü? Üçün ikiyə fikir vermirəm. İkilərə fikir vermirəm, sayına fikir vermirəm. Məsələn, 4 dənə idi. Üstünə 1 gəlirsiniz. 4 üstə gələk 1. Vurulsun. Neçə dənə görürsün burada 3? Bax, üç dənə fikir vermeyin, dənə sözünə baxın. Neçə dənə? 2 dənə. Üstünə 1 gəlirsiniz. 2 üstə gələk 1. Neçə dənə 5 var? 1 dənə. Sayının üzərində 1 gəlirsiniz. Vurulsun, bir üstə gələk bir. Bir də vurulsun, bir dənə 7 qoyuram. O birin üzərinə bir gələrəm. Vurulsun, bir plus bir. 4 ilə birin cəmi, bu elədi 5. Vurulsun, 2 ilə birin cəmi, elədi 3. Vurulsun, 1 ilə birin cəmi, elədi 2. Vurulsun, 1 ilə birin cəmi, yenə 2. 5 bura, 3 bura, 2 bura, 2 elədi 60. Natural bura mənim, sayı oldu 60. Yadınızda qalar. Düşünürəm ki, yadınızda qalar. Bir dənə də kiçik bir ədəd sürətli eləyək, xatırlatım olsun bizə. Sonra özünüzdən müəyyən müxtəlif ədədlər verib həll edərsiniz. Tutaq ki, 600 ədədir. Sadə qruplarının sayını tapaq, müxtəlif sadə qruplarının sayını tapaq, sadə bölünənin sayını tapaq, natural bölünənin sayını tapaq. Avtomatik 602-yə bölünür. Birinci 2-yə nə qoyur? Cüt ədədir çünki. 602-yə bölünür 300. 300-ü 2-yə bölünür 150. 150-ni 2-yə bölünür 75. 75 2-yə bölünür. Tək ədədir. 3-ə yoxdurum. 3-ə bölünür bəli. 75 3-ə bölünən 25. 25 3-ə bölünür yox. 24 bölünür, 25 bölünür. Onda 5-ə yoxdurum. Deyərsiniz, mən 4-dən 4-ə bölünür. Təki 4-dən 3 dərəcədən bölünür. 25 3-ə bölünür, 4-ə bölünür, 5-ə yoxdurum. 25 5-ə bölünür bəli. 25-i 5-ə bölündə 5 dəfə düşür. Bu 5 özü də yenə 5-ə bölünür, 1 dəfə düşür. Sadə qruplarının sayı, bunun hamısını götürürük. 1, 2, 3, 4, 5, 6 dənə. Sadə qruplarının sayı 6. Müxtəlif sadə qruplarının sayı. Burdan müxtəlif sadə qruplar. Mən görürəm ikiləri. Bir dənə 3, bir də 5 dənə 2 dənə 5. Neçə cür müxtəlif sadə qrupu var? 3 cür. 2, 3, 5. Yəni 3 cür müxtəlif rəqəm görürəm də burada. Müxtəlif sadə qruplarının sayı oldu 3. Sadə bölənlərinin sayı. Müxtəlif sadə qruplarının sayından sadə bölənlərin sayı həmişə eynidir. Bu da oldu 3. Sadə bölənlərin sayı 2-dir, 3-dür, 5-dir. Bəs əsas natural bölənlərin sayını tapırdıq. Saylarına fikir verirdik. 2-dən neçə dənədir? 3 dənə. Neçə dənə? Baxın, 3-dən neçə dənədir? 1 dənə. 5-dən neçə dənədir? 2 dənə. 3 dənə idi, üstünə 1 gəlir. Eləyir 4, bir başa yazsın. Vurulsun. 1 dənə idi, hər birin üstünə 1 gəlir. Anacaqdan vurulub bir-birinə. 1 dənə görürəm, üstünə 1 gəlirəm. Eləyir 2, vurulsun. 2 dənə görürəm, üstünə 1 gəlirəm. Eləyir 3. Hər birinin üstünə 1 gəldi, bu oldu 4, bu oldu 2, bu oldu 3. Vururam bir-birinə, 4-ü vurdum 2-yə, vurdum 3-ə. Elədi 24. Natural bölünən sayı 24. İndi özünüzdən evdə rəqəmlər verib, bu qayda ilə, elədiyim qayda ilə 3-4 dənə misal həll edəsəniz, bu ömür sizin yadınızda qalacaq. Bir dənə bu fərqlilər, sözləri yadda saxlamağa çalışın. Sadə qruplarını sayılacaqdı, müxtəlif sadə qruplarını sayılacaqdı, sadə qruplarını sayılacaqdı, natural qruplarını sayılacaqdı. İstəyirsiniz, mən sizə tapışlıq verir, evdə işləyim bunları. 1200 ədədim. Sadə qruplarını sayın, müxtəlif sadə qruplarını sayın, sadə qruplarını sayın, natural qruplarını sayın, tamam. 1200-üm. Tutaq ki, 6500-üm. Alpı biraz elə-belə dedim ki, çox önəmli olsun da. Tutaq ki, 6900-üm. Və bir də 7500-üm. Bax, bu üç dənə ədədin, hər birinin sadə qruplarını sayın, müxtəlif sadə qruplarını sayın, sadə qruplarını sayın, natural qruplarını sayın. Evdə özünüz üçün tapın. Hər birinin hətta rəylərdə yazsaq çox gözəl var. Aldığınız cavabı rəylərdə yazsaq çox gözəl var. Bugünlük bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, var olun.